ayının ortasında namizədlərin qeydiyyatı prosesi demək olar ki, qurtarır. Və mən düşünürəm, bunlar bir qədər də uzadacaqlar, 31 dekabr etməyirlər, amma yanvarın ortalarına qədər bu prosesləri uzada bilərlər. Həmişəki kimi ki, biz də buna Avropa Şurası bir yer demədi, biz özümüz belə anlayırıq və İlqarı və digər Rəsul Cəfərov və Zahar Qurbanını seçkiyə buraxacaq. Amma hər kəs bunu bilməlidir. Azərbaycanın Avropa Şurası qarşısında öhdəliyi var. Azərbaycan tərəfi bunu yerinə yetirməyə borcludur. Əgər bu tələb yerinə yetirilməsə və biz parlament seçkilərinə namizəd kimi durmağa bizə imkan verilməsə, biz Azərbaycanın Avropa Şurasından rədd edilməsi, çıxarılması haqqında təşəbbüslərdə bulunacaq. Və bundan başqa, demək, bizim qeydiyyat alınmayacaq namizədlərimizin sayı bundan da artıq olacaqsa, yəni hal-hazırda 3 nəfərdir, pozuntu. Seçki elan olunan gün artıq pozuntu başlandı bizə qarşı. 3 nəfər hal-hazırda qeydiyyatda dura bilmir namizəd kimi və bu namizədlərimizin qeydiyyatı məsələsində daha da artım olsa, əhəmiyyətli dərəcədə artım olsa, biz artıq kütləvi, dinç, demokratik etiraz formalarını da Azərbaycan hakimiyyətinə təsir etməkdən ötürü nəzərdən keçirəcəyik və onları tətbiq edə bilərik. Söyləyirsiniz ki, Azərbaycan Avropa Şurasının çıxarılması üçün, əgər namizədliyimiz təsdiqlənməsə, çaba sərf edəcək. Bu nədir? Bəli, məsələ ondadır ki, Azərbaycan öz öhdəliyini, üzvlük öhdəliyini yerinə yetirməmişdi mənim qərarıma gəldikdə. 2014-cü ildən etibarən mən bəraət almalıydım, almışdım da Avropa Məhkəməsində. Azərbaycan tərəfi onu yerinə yetirmədi deyə 17-ci ildə ona qarşı ayrıca bir icraat başlandı, pozuntu icraatı. 2019-cu ilin mayında bu pozuntu icraatı sona yetdi və Avropa Məhkəməsinin Böyük Palatası qərar verdi ki, bəli, Azərbaycan İlqar Məmmədova bəraət verməli idi, vermədi. Pozuntu artıq müəyyən edilib və potensial olaraq Avropa Şurasının deməli, nezamnaməsinin 3-cü və 8-ci maddəsinə əsasən, əgər dövlət rəsmən artıq təsdiq olunmuş halda, məhkəmə qaydasında təsdiq olunmuş halda, qaydada öhdəliklərini yerinə yetirmirsə, o, Avropa Şurasından xaric oluna bilər. Əgər bu bir şəxs, Azərbaycan vətəndaşı, 2013-cü ilin prezident seçkilərinə, 2015-ci ilin parlament seçkilərinə, 2018-ci il prezident seçkilərinə və indi 2020-ci ilin parlament seçkilərinə buraxılmırsa və onda bu Avropa Şurasının konvensiyasının nə əhəmiyyəti var? Əgər hakimiyyət bizi tamamilə istədiyi vaxtda şərləyib, həbsə ata bilirsə, ardıca da bizi seçkiyə buraxmırsa, nə əhəmiyyəti var? O baxımdan biz vəsatət qaldıracaq, uyğun vəsatət Nazirlər Komitəsi qarşısında ki, Azərbaycanın bu hökumətin rəhbərliyi altında Azərbaycanın Avropa Şurasında yeri yoxdur və bizim bunu deməyə məhkəmə əsasımız var. Bu seçkilərlə bağlı real namizədlər siyahısı hazırdır mı? Namizədlər siyahısı tamamlanır. Sabah ola bilər ki, bir qism namizədlərin siyahısını biz açıqladıq. Biz bunu planlaşdırırıq sabah eləmək. Bəlkə bir 30-40 namizədi sabah açıqladıq. Ondan sonra bu proses ardıcıl olaraq gedəcək. Yəni, bütün siyahını birdən hazırlamaq seçki gözlənilmədən bir növ elan olundu deyə hamısını birdən açıqlamaq, qismən, amma sabahları bir hissəsini açıqlayacaq. Müxalifət partiyalar arasında biz seçkilə bağlı bir nalı mövqə yoxdur, boykot və seçkiyə getməklə bağlı fikirlər var. Yəni, seçkiyə gedirsə, başqa müxalifət partiyalarda hər hansı bir əməkdaşlıq, bir diyalog qurulacaq mı? Biz dairələrin bölüşdürülməsində, partiyalar arasında bölüşdürülməsində iştirak edə bilərik. Yəni ki, hansısa partiyalar bir qrup dairələrdə namizədlərində irəli sürə bilərlər, biz başqalarında ki, bir-birimizə mani olmayaq. Lakin digər təşkilatlarla koalisiya formasında biz seçkiyə getməyəcəyik. Çünki əgər digər təşkilatlar 20 il ərzində Əliyev rejiminə qarşı düzgün mübarizə aparsaydılar, real partiyasının yaranmasına heç zərurət də yaranmazdı. İlqar bəy, sizə qarşı olan bu haqsızlıqla əlaqədar müxalifət partiyalarına həmrəyini gözləyirsiniz mi?
Buna ehtiyac yoxdur, çünki biz artıq çoxdandır Avropa Məhkəməsində işimizi udmuşuq 3 dəfə və bundan başqa Avropa Şurası Nazirlər Komitəsində icraata da başlatdırmışıq Azərbaycana qarşı, onu da udmuşuq və artıq yəni, öz gücümüz bu sahədə yetərlidir. Tamam. Başqa sual yoxdursa, hamınıza yaxşı gün arzulayıram. Seçki kampaniyası ilə bağlı bu cür brifingləri biz mütəmadi davam edəcəyik. Sağ olun.